الرحمن الرحيم الحمد لله والسلام على رسول الله وعلى آله آل الله واللعن دائم على أعدائهم أعداء الله إلى يوم لقاء الله. عزيز Əhl-i Beyt dostları, dəyərli mömin qardaşlar, dəyərli möminə bacılar, bugün Mühərrəm ayının 10-cu günüdür və Əhl-i Beyt dostları üçün əhd-i beyyəti təzələmə günüdür. Əziz İslam Peyğəmbəri Həzrəti Muhammed sələvət Peyğəmbərimizin əziz nəvəsi, ciyar parçası, behiş cavanlarının ağası, hidayət çırağı, nicat gəmisi olan İmam Hüseyin əleyhissəlam, Əbə Əbdillah Hüseyin özü yaxınları ilə, balaları ilə, doğmaları ilə, uşaqları ilə birlikdə dövrün zalim rejiminə, zalim xəlifiyə və qəsbkar, eyni zamanda İslama heç bir aidiyyatı olmayan, lakin İslam xilafətinə, İslam xəlifəliyinə iddia edən Yezid İbni Muaviyyə qarşı etiraz etdi və az bir sayda çoxluğun qarşısında qalaraq şəhid oldu və bu şəhadətlə İslamı dirçəltdi, azadlıq məktəbi yaratdı. Əməvi hakimiyyətini, Əməvi rejimini ifşa elədi. Əməvi rejiminin süquta çatmasına səbəb oldu. Bir çox işlər məhz Aşura qiyamı ilə bağlı oldu. Ona görə də bugün bizim üçün iftixar, fəxir və şəhadət günü kimi xarakterizə edilsə də, həm də matəm günü kimi də xatırlanır. Mən bu münasibətlə ilk öncə zamanənin sahibi Həzrəti Vəli Əsr, Həzrəti Məhdiyyə, Əccələllahu fərəcəlum şərif, sələvət istəyir. Allahumma səlli ala Muhammed və ali Muhammed. Məsum imamlarımız üçün hüccət olan Peyğəmbərin əziz qızı, Həzrəti Əlinin əziz həyat yoldaşı, sədaqətli həyat yoldaşı, xanım Fatimə Zəhraya, çünki onun balasının, istəyidi balasının matəmidir ona və Vəli Fəqi İmam Xamni həzrətlərinə, digər mərzi təqlid və İslam böyüklərinə, eyni zamanda sizin timsalınızda olan bütün Əhl-i Beyt dostlarına və azadlıq sevən insanlara, çünki Aşura təkcə Əhl-i Beytin deyil, Aşura təkcə Şiyənin deyil, Aşura təkcə heç müsəlmanın da deyil. Dinindən, əqidəsindən asılı olmayaraq, o insanlar ki, azadlığı istəyirlər, azadlığı yaşayırlar ki, Allah bu azadlığı insana ağıldan sonra verdiyi ən böyük nimət məhz onun azadlığıdır və bütün azadlıq sevən insanların hamısına bu Məhərrəmin Aşura günü münasibəti ilə təsliyyət edirəm. İnşallah qiyamətə qədər bu davam edəcək bu gün. Aşura tarixdə bəzi hadisələr var, o tarixi hadisədir. O hadisə olub, o tarixdə bitdi getdi. Çox hadisələr olub. Bu hadisələr dinlə əlaqəsi olan hadisələr də var.
İslamla əlaqəsi olan hadisələr də var, İslamla əlaqəsi olmayan hadisələr də var. Onlar tarixdirlər. Amma Qədirxonla Kərbəla bunlar tarixdə baş verir, amma tarixi hadisə deyirlər. Hər gün yenilənir, hər gün. Daha doğrusu hər il yenilənir. Hər il Zilhəccə ayının 18-i Qədirxondur. Hər il Məhərrəm ayının 1-dən Aşuraya qədər bizim o 10 gün məşhur 10 günümüzdür və digər tədbirlər. Amma Aşura hər gün yenilənir. Matəm əlaməti qaradır. Bunu hamımız bilirik. Yəni, qara matəm əlamətidir. Amma baxın, görün, Kərbəlada o İmam Hüseynin məzarının üstünə bir dənə bayraq asıblar qırmızı rəngdə. Qırmızı rəngdə onun mənası odur ki, bu hadisə tarixdə baş verir, amma tarixi hadisədir. Bu, hər günün hadisəsidir. Çünki hələ o İmam Hüseynin nə qədər ki intiqamı alınmayıb, nə qədər ki onun qisası alınmayıb, nə qədər ki zalimlər, zalim rejimlər, insanları, məzlumlara üstünlük təşkil edirlər və onları incidirlər, əzirlər, həbs edirlər, şərdirlər və s. Bu bayrağın rəngi qırmızı olacaq. Ta o gəlsin çatsın İmam-ı Zamana və İmam-ı Zaman inşallah qisasını alsın ki, bu zalimlərin kökünü o kəssin və o cəzalandırsın. Və biz də təbii ki, İmam-ı Zamanın gəlişinə müəyyən zəmin yaratmalıyıq. Müəyyən işlər görməliyik ki, İmam-ı Zamanımız tez zuhur eləsin. Aşura tarix dediyim kimi, tarixi hadisə deyil, Aşura hər günün hadisəsidir. Biz hər gün o Aşura ilə yaşamalıyıq. Hədislərdə var, İmam Hüseyin qanı, İmam Hüseyin sevgisi elə bir hərarətdir ki, o möminlərin qəlbindən heç vaxt sönməyədir o hərarət. Bu, bir çox məsumlardan, xüsusən İmam Rıza Aleyhisselamdan bu hədis qeyd olunur. İmam Hüseynin hərarəti, İmam Hüseynin o aktivliyi, o qanının aktivliyi, qiyamının aktivliyi, qiyamının hərarəti bir atəşdir ki, heç bir möminin qəlbindən sönməz. Əgər bir insan baxsın, görsün, bunlar hamısı ölçü vahidləridirlər. Bir insan baxsın, görsün ki, mənim qəlbimdə o hərarət yoxdur, o deməli, o mömindir. Çünki imam buyurur ki, möminin qəlbində İmam Hüseynin məqamı, qiyamı bir hərarət kimi həmişə qaynayar. Bəli, Aşura bilirsiniz ki, bu 10 gün ərzində Aşuranın səbəbləri haqqında, Aşuranın sonraki, Aşuradan sonraki nəticələr haqqında, bir çox məsələlər haqqında danışıldı, söhbətlər olundu və yəni, hər ildə bu söhbətlər olundu. Biz artıq gəlib o yerə çatmışıq ki, o günə çatmışıq ki, İmam Hüseyin az bir sayda təqribən 140 nəfərə qədər Aşura günü 72 məşhur o sayt qeyd olunur. Amma tarixdə göstərilir ki, 140 nəfərə qədər Aşurada şəhid oldu. Yəni 30 minin, bəzən 39 min də deyirlər, 30 min elə götürək, 30-39 minin deməli qarşısında İmam Hüseyin 72 nəfərdən və yaxud da 140 nəfərdən qiyam elədi və bu qiyam, elə bir qiyam oldu ki, bu qiyam qiyamətə qədər davam edəcək. Biz 10 gün ərzində söhbətlər əsnasında söhbət elədik ki, niyə görə İmam Hüseyin əvvəl dedi, kimin borcu var getsin, işıqları söndürdün, dedi gedin və yaxud da sonra Aşura günü Yezidin qoşunundan, o Məlunun qoşunundan bəzi insanları dəvət elədi, çağırdı və onlar da gəldilər. Hür kimi bir şəxsiyyət gəldi, qoşuldu imama. Başqa adamlar da hətta tarixdə yazdılar ki, başqaları da gəlib imama qoşuldular. Və bununla imamın qoşunu olduq ancaq taçlardan ibarət. Baxın, bu bir də nümunədir. Allah bir nəyisə öyrədirsə, əlifbanı, dili və s. başqa şeyləri çalışırlar ki, öyrənilən nümunələrdə yanlış olmasın. Bir də ki, Allah istəyir insanlara bir nümunə versin. Desin ki, sən
insan kimi yaşamaq istəyirsənsə, bax, nümunə verirəm mən sənə. Həzrəti Əlini nümunə verirəm mən sənə. Peyğəmbəri nümunə verirəm ki, Quranda Peyğəmbər nümunə gəlir. Sonra qəhrəman kimi, kişi kimi yaşamaq istəyirsən, mərd kimi yaşamaq istəyirsən, alçalmaq istəmirsən ki, İmam Hüseyin dedi ki, and olsun Allaha, Yezidə beyyət eləmək, Yezidin xəlifə olaraq beyyət edir, beyyət və əqraba. Yezid ki, bir dənə xəlifədir, onu xəlifə kimi qəbul edirlər. Yezidin xilafətinin əhatəsində yaşamaq alçaqlıqdır. Yezidin xilafətinə etiraz edib ölmək səadətdir. Bu İmam Hüseynin öz sözüdür, öz dilinin sözüdür. Bəzən ki, biz bəzi rəhbərliyyətlər altında yaşayırıq, bu bizə nümunədir. Məsələn, gəldi biz elə ağladıq, sıtqadıq, mərsəl dedi, roza dedi, tarixdə bu hadisə baş verdi. Mən ona görə dedim ki, Aşura tarixdə baş verir, amma tarixi hadisədir. Aşura hər gün hadisəsidir. Çünki Yezid İbn-i Muaviyə bir nəfər indi, bir subyekt idi. Amma ümumi qiyamətə qədər bütün o sifətdə olan insanların hamısına aid edir. Hamısına Yezid deyə bilirik biz. Ham əxlaqsız, qumarbaz, sonra insanların heysiyyətini ləkələyən, insanlara zülm eləyən, dini gözdən salan, dinin adından müxtəlif formalarda istifadə eləyən bir şəxs əgər rəhbər olursa, xəlifə olursa, hakim olursa, o Yezid adlandırıla bilər. Çünki o sifətlər Yezid deyilir. Yezid o sifətlərinə görə Yezidir. Yezid o sifətlərinə görə lənətlənir. Allah insanı gözəl yaradır. Allahın yaratdığı hamısı gözəldir. Amma o Yezid sifətliyi sonradan qazanılır da. Bəzi şeylər fitridir, bəzən sonradan qazanılandır. İnsanın gözəlliyi, hər nə qədər ki gözəlliklər var, bütün insanlarda fitridir. Amma nə qədər ki çirkinliklər var, zülüm var, fəsad var, fitnə var və s. qəsbkarlıq var, nə qədər bunlar var, bunlar sonradan gəlir. Və bu sifətlər, əxlaqsızlıq var Yezid kimi, bunlar ki, hansı hakimdə sonradan gəlib, hansı hakimdə varsa, o hakimdə, o hakim elə Yeziddir. Və bunun qarşısında kim ki buna etiraz edir, kim ki buna qarşı çıxır, o da kimdir? Elə İmam Hüseyindir. Bax, bir var İmam Hüseyin dedi ki, mən istəyirəm babam Rəsulullahın dinini islah edəyəm. Mən istəyirəm ümməti islah edəyəm. İslahın qarşısı nədir? Fəsad. Fücud. Nə deməkdir? Fəsadı kim nədə başa düşür? Fəsad nədir? Fəsad nizamın pozulmasıdır. Bir şey ki, bir dənə nizam qurulur, ailədə bir dənə nizam qurulur. Ailənin, məsələn, ailədə bir nizam qurulur. Bir dənə oğlan gəlir, bir nəfər ailənin bir övladı, bir oğlu, məsəl üçün, gəlir, gedir narkoman olur, gedir, məsəl üçün, qumarbaz olur, gedir piyanist olur, gedir başqa şeylər eləyir və ailənin nizamını pozulur. Bu, əgər qumarbaz olur, cəhənnəm olsun. Başqa şey olsa, cəhənnəm olsun. Amma bu ailədə nizamı pozulur artıq. Ailədə ki, bir nizam var, digər övladlar var, ana var, ata var, ailənin uyğun nizamı var. O nizam pozulmağa deyirlər fəsad. Fəsad başqa bir şey deyil, cəməli şey deyil. Fəsad vaxtıdır. Fəsad nizamın pozulmasıdır. İslah isə nizamı bərpa eləmək. Bir dənə nizam pozulur, bir nəfər gəlib, o pozulmuş nizamı bərpa eləyir. Qoyur yerinə, qoyur qaydasına. Ona deyirlər islah. Bax, İmam Hüseyin deyir ki, mən gəlmişəm, mənim babamın dini fəsad alıb. Əməvi, əməvilər, Allah lənət eləsin, Əbu Süfyandan bu tərəfə. Əməvilər gəldilər ki, Peyğəmbər bir yuxu görmüşdü, narahat idi. Səbəbin soruşanda, dedi, mən yuxuda gördüm ki, mənim minbərimdə meymunlar oynayır. Və bunun da əlaməti bu əməvilərədir. Bunları mənim minbərimə yaxın qoymayın. Meymun kimi onları göstərir. Bunlar gələcək meymun kimi mənim dilimi məsxərə obyektinə çevirəcək. Bunlar gələcək meymun kimi
mənim dinimi gözdən salacaq. Bunlar gələcək meymun kimi ki, Allah Quran göndərir, Əhl-Beyt göndərib, Peyğəmbər göndərib, islah eləsinlər. Yəni, normalda Allah bir dənə nizam qoyub dünyada. Biri bir dənə iş görmək istəyir, nə qədər adamla məsləhətləşir, mütəxəssisə müraciət edir, biznes plan hazırlayır, nə başqa planlar hazırlayır, onu yolunu aparsın, normal idarə eləsin. Allah bu dünyanı yaradır. Siz deyirsiniz, Allahın planı yoxdur. Allahın bir nizamı yoxdur. Allah elə dedi ki, sən yaraddın, dedici yaşayırsan, yaşar. Həzrəti Əlidən soruşlar, sən Allahı necə tanıyırsan? Həzrəti Əli dedi ki, mən planlar qururdum. Mən planlar qururdum. O plan, hər şey %100. Bu planın bozulma ehtimalı ola bilməzdi. Amma bir də görürdüm ki, plan baş verən anda bozuldu. Mən onda dərk edirdim ki, yox, bu planı pozan var. Başqa bir plan düşürdü işə, bu planı quran var. Həmən o planı pozan, planı quran gördüm ki, o Allah. Bizim ki, bəzən olur da, bəzi işlər qurulur, görsən ki, alıb iş getmir. Bəzən görsən ki, gözləmədiyimiz yerdən işimiz alındı getdi. Heç fikirləşmirik kimdir, bu hansı qüvvədir, bizim planımızın pozulur, biz üçün yeni planlar qurulur. Ən çətin anlarda görsən ki, bir nəfər çıxdı qabağımıza, bizə yardımcı oldu, yəni bir göydən zəminlənmişdi. Allah bu dünyanın planlı şəkildə idarə edir. Baş verən fitnələr, fəsadlar, biri gəlir Peyğəmbəri öldürür, biri imamı öldürür, biri fəsad salır, biri cəmaatın arasında məhciddə fitnə fəsad edir, ondan ona söz, bundan buna söz, filan filan. Bunlar hamısı bunların işidir. Allahın da işi nədir? Bu dünyanı özü bildiyi kimi idarə edir. Bu olan hadisələr isə Allahın planına zərdə qədər təsir eləmir. Bunlar sadəcə bizə qayıdır. Bizə qayıdır ki, bu olanlar, əgər biz Allahın planını pozmağa çalışırsa, Allahın nizam ki qoyub, bu nizamla dünyanı idarə edir. Bu Allahın nizamını pozmağa çalışırıq və bununla biz ne edirik? Bununla biz öz imanımızı ya zəiflədirik, ya da gücləndiririk. Mən iki gün əvvəl bir dənə söz dedim. Ayətullah Vəhid Xorasanından. Geri var, yenə də o sözü təkrar edeyim. Alıb, buyurdu ki, əgər bir nəfər Aşura haqqında aşağı yuxarı danışır, bilin ki, Allah onun belini sındırır. Baxın, Aşuranın məqamına. Bir nəfər aşağı yuxarı danışsa, ağa buyurun ki, bilin ki, Allah onun belini sındırır. Baxın, bu nizam intizamı ki, Allah dünyada qoyur və bu nizam intizam sayəsində, onun istiqamətində dünyanı idarə edir, bəzilərdə gəlib verirlər, bunu pozurlar, fəsad yaradır. Allah təzədən Peyğəmbər göndərir, Allah təzədən imam göndərir, Allah Quran göndərir ki, deyir, siz islah edicisiniz. Peyğəmbərin funksiyası, imamın funksiyası islah edicidir. Yəni, nə deməkdir? O fəsadın qarşılığı olaraq. Yəni, bu pozulmuş nizamı bərpa edir. Bəs nəticə alırız ki, nizamı Allah əvvəldən yaradır. Biz pozmuşuq o nizamı. Biz pozduğumuz üçün Allah bizə Peyğəmbər iman göndərdi ki, gel o pozulmuş nizamı bərpa elə. Aşura da böyük dünyanın ki, ümumi dünyada, yəni İslam aləmində böyük bir nizam pozulmuşdur. Kim pozmuşdur? Yezid və onun tərəfdarları. Allah lənət eləsin. Onlar pozduqları üçün Allah İmam Hüseynə dedi, sən indi gedəcəksən qanunla bu nizamı bərpa elə. Görsən, Allahın nizamı o qədər önəmlidir ki, hətta o nizama görə ən əziz yaratdığını, ən əziz höccətini canına alır. Allah əlindədir də Allahın öz əlindədir. Allah deyir ki, mənim əlindədir. Ol dedim, olacaq. Olma dedim, olmayacaq. Nə var idi ki, məsəl üçün, bir ayələr var da Quranda. Bir ləhzənin içində bir dənə gürültü ilə yerə bir dənə gürültü gələcək, qiyamət olanda, yer onunla hamı öləcək. Bir dənə gürültündən Allah hamının səddini canlanır. Bir dənə gürültü, bir dənə milçəklə, bir dənə milçəklə tarixdə var, bir dənə milçəklə Allah canlandır. Bəs Aşura islah edici bir məktəbdir. Dediyim kimi, burada davamiyyəti var bunun. Bu məktəbin bitib bağlanmayıb, möhür vurulmayıb məktəbə. Bu məktəb
İmam-ı zamana qədər açıq olacaq. Ona görə də dünyada bütün dünyanın, dünya güclərinin, dünya qüdrətlərinin işi ancaq Aşura məktəbindəndir. Aşura məktəbindəndir. Aşura məktəbini dərk edən, Aşura məktəbində yaşayan, Aşura məktəbini təbliğ edən 5000-dən çox dəyərli şəxs, onların bəziləri ruhanidir, onlar bax həbs olunurlar. Niyə? Çünki onlar islah edicidirlər. Çünki onlar dünyanın, ölkənin, nizamın, pozanların qabağına çıxıb deyirlər ki, çıxmasalar da davranışları ilə deyirlər ki, bax, siz bu dünyanın nizamını pozursunuz, bizim nizamımızı pozursunuz, bizim ailələrimizin nizamını pozursunuz, biz istəyirik o nizamı düzəldək. Onlar deyirlər ki, siz ki, o getdiyiniz kimin yolu ilə gedirsiniz, ha? Çıxdı Yezidin qabağına, dedim, mənim kimilər sənin kimilər beyyət eləməyəcək, mümkün deyil. İmam Hüseynə dedilər ki, çıx ged məsəl üçün Yəmənə, çıx ged başqa ölkələrə, hətta xaricə İslam coğrafiyasından çıx ged. İmam Hüseyin dedi, yox, mən hara geçsəm, mümkün deyil. Bu, burada iki nəfərdən biri həyatda qalacaq. Mümkün deyil ki, bir dənə yerdə həm fəsad olar, həm islah olar. İkidən biri olmalıdır. İmam dedi ki, bu həyat, bu dünya, ya Yezidə son olacaq ya mənə. Ki, Yezidin qoşunu çoxdur, Yezidin tərəfdarı çoxdur, mənim tərəfdarım azdır və mən burada, əgər qələbə çalsam, zahiri qələbə, məsum imamlığımla islah edəcəm ümməti. Əgər qələbə çalmasam, zahiri qələbə çalmasam, şəhid olsam, Allah dərgahına getsəm, o zaman qanımla təmizləyəcəm, güyəcəm. Bəzi hadisələr var, görürsün, deyirsiniz, bu hadisəni ancaq qan təmizləyə bilərdi. Bəzi dövlət arası, müharibələr, torpaq xüsusunda bəzi şeylər vardı. Məsələn, onlara deyirlər ki, burada ancaq müharibə lazımdır. Müharibə də şəhidlər. Qan dedir də, adam ömrədir. Elə belə müharibə gülçüsək şey deyil ki, biz məsələn Qarabağın işğaldan azad edilməsi üçün 4000 dənə şəhid vermək lazım idi. Hələ qaziləri demirəm. Hələ indi sayı, rəsmi sayı verərdilər. Salam edəcəm. Çünki o torpaqların qayıtmasına, bu münaqişənin bitməsinə qan lazım idi. İmam Hüseyn də dedi ki, bu islahat işinin reallaşması üçün qan lazımdır. Bu qanla təmizlənəcək. Qan özü nəcisdir. Əgər adamın əlinə bir yerinə qan dəysə gərək, yuva. Namaz üstə qan olsa, paltarında, üstündə gərək yuvasan, namazın batildir. Amma görürsən, Allah dünyanı fəsaddan qanla təmizlədi. O qan ki, İmam Hüseynin qanı ki, baş qanıydı. O qan ki, İmam Hüseyn dedi ki, siz ona görə bu zalim tərəfdəsiniz, ona görə siz düşmənin qoşunundasınız ki, sizin qarnınızda o qədər haram tükə var, o haram tükə sizin qanınıza işləyir, qanınız o haram tükədəndir, siz həqiqəti deyə bilməzsiniz. Siz elə normalda bu qədər haram yiyən adam, bu qədər haram yiyən normalıdır, yerinin qoşununda olmalıdır. Bilirsiniz, haram tükə insana nə bəxşidir, haramın İnsan həyatında təsiri nədir? Biz deyirik, haramdır, nə oldu, basit edəcəm, heç nə olmayacaq, qarnım doysun. Haramın təsiri nədir insan həyatında? İnsanın həyatında haramın ən birinci və ən aşağı təsiri insanı çırpaqlaşdırır, lütləşdirir. Necə oldu? Bunu mən demirəm, amma Quran deyir. Allah deyir ki, mən dedim, sakin olun cənnətdə və buradan bir də istəyirsiniz, istifadə edin. La təqrəbə hazirin şəcər, bu ağaca yaxın olmayın. Allah onu qadağan elədi. Onlar bir dənə oradan bir iş vurdular, ya almaydı, ya buğdaydı, o işim yoxdur onunla. Bir iş vurdu ki, Adəmlə Həvva, nə oldu? Bütün bədənləşi olan paltalar hamısı töküldü. Bəs burada nə nəticə alırıq? Nəticə odur ki, haramın ilk təsiri paltarların soyunmasıdır. Azərbaycan cəmiyyətinə baxırsam ki, fikirləşsən, nə oldu? Bizim nənələrimiz buradan geyinirdi, hər şey çarşabla filan, amma heç bir əsrin içində, indi Azərbaycanda hicablıya baxanda lağ eləyirlər, ondan sonra çarşaba baxanda təhqir eləyirlər, imkan verirlər. Hamı da rahatçılıqla çırpaq gəzir, rahatçılıqla. Bunun ilk səbəbi kişilərin evə haram aparmasıdır. Kişilərin qadınlara haram yedizdirməsidir ki, nəticəsi bax, ən sadə nəticəsi bitiləşməkdir. Hicabsızlaşmaqdır.
Hicabsızlaşmağın nəticəsini Allah Quranda deyir. Əslində bu səbəbi. Səbəbini deyir Quranda. Haram yiyəcəksən, həyat yoldaşının, qadının, xanımın çıbalacaq. Sözün də keçməyəcək. Çünki özünün də sözünün təsir olmayacaq. O haram sənə də təsir edəcək. Haramın haqqı müdafiə eləməyəcəksən. Elə qadın çıbalacaq, sən keçdiyən o moddur da bu. Adətdir bu. Amma bilmirsən, bu moddur, bu adəti sənin o haram əməli nədir? İmam Hüseyin dedi ki, sizin qarınlarınızda o qədər haramlar var. Ona görə siz gedib gecədin tərəfində durmuşsunuz. Bu söz o insanlara aiddir. Sizcə, siz elə fikirləşirsiniz. İmam Hüseyin elə o insanlara deyirdi. Yox, biz nə oldu? Həzrəti Əlinin sözlərinə götürüb həyata keçirdirik, onlara qulaq asırıq. Amma İmam Hüseyinə gələndə deyirəsi, İmam Hüseyin elə o dəstəyə dedi. İmam Hüseyin bütün cəmiyyətə demişdi, bütün dünyaya deyirdi. Aşurada, ümumiyyətlə, nəinki Aşurada, İmam Hüseynin, məsum imamların həyatlarında dediyi bütün sözlər bütün zamanlara aiddir. Təşkil zamana aiddir. Ola bilər, o zamanda onun bir nümunəsi ola bilər, misdaqı ola bilər. Amma imamın, Peyğəmbərin, Quranın sözləri bütün zamanlara aiddir. İmam orada ki, deyirdi, ha, Aytan ağa, siz ona görə məni müdafiə eləmirsiniz, mənə qılınc vırırsınız, o xatırsınız, sizin qarınlarınızda haram var. Bugün buna deyir ki, Aytan ağa, ona görə siz 5000 günahsız dindarı müdafiə eləmirsiniz, çünki siz qarınlarınızda haram var. İndi eyni sözdür. Ona görə o 5000 məhbusunun, elə hərəsinin bir dənə, iki dənə uşağı olsa, 5000 məhbusun uşaqlarına az qalırlar, susuz qalırlar, biz onlara gözümüzün ucu ilə də baxmırıq, çünki qarınlarımız haramla doludur. Bütün dünya barbar bağırır ki, qadın haqları, feminizm, nə izin? Fələstində bu gün nə qədər uşaq ölür, nə qədər qadın ölür günahsız yerə? Bir dənə bu feminizm deyən, şuarları səsləndirən təşkilatlar, dövlətlər, bir dənə Fələstində ölən qadınlar haqqında bir dənə fikir səsləndiriblər. Feminizm deyən, elə Azərbaycanda olsun, feminizm deyən təşkilatlar, şəxslər hər gün türmələrin qabağında ab susuz gəzən qız gəlinin haqqında bir dənə fikir səsləndiriblər. Onlar gələk çırpaqlaşsınlar, lütləşsinlər ki, feminizm müdafiəsinin əhatəsinə düşsünlər. Bax, bunlar aşura buna görə davam edir, əzizlər. Nə qədər ki, həyat var, nə qədər ki, Yezid var, İmam Hüseyin tərəfi də var. Nə qədər ki, haram var, nə qədər ki, fəsad var, nə qədər ki, həyatın, nə qədər ki, dünyanın, nizamın, bir necə qırıq fəsad eləyənlər, bir ölkənin nizamı, bir ailə, nə qədər ki, Siyon bağası olan bir ailə tozu, o ailədə, o ölkədə bu cür hadisələr olacaq, bu cür işlər olacaq, qız gəlinlərimiz əsir olacaq. Türkiyədə, Azərbaycanın qız gəlini bugün Türkiyədədir. İmam Hüseyin ağlamaqla döv, gələk ağlayan. Zeynəb deyə, qeyrətli Zeynəb. Amma bugün Azərbaycanın qız gəlini...